Arxeoloqlar 2020-ci ildə Qırımın yaxınlığında suyun altında qalan Akra şəhərində qazıntıları davam etdirəcəklər. TASS İnformasiya Agentliyinin verdiyi bölgəyə görə Qara dənizdə Sualtı tədqiqatlar mərkəzinin direktor müavini Viktor Vahramiyev bu ərazidə çoxlu sayda unikal mədəniyyət abidələrinin olduğunu qeyd edib. Qırımın Atlantidasında hansı sirlər mövcuddur? Arxeoloqlar bildirirlər ki, Akra şəhərinin qalıqlarının 90% suyun altında, 10% isə quruda qalıb. Onlar şəhərin quru hissəsində qazıntılara başlayıblar. Suyun altında isə ekspedisiya gələnil təşkil ediləcək. Qədim yaşayış məskənlərinin arxeoloji tədqiqatı 1982-ci ildə başlayıb. Həmin il Qırımın sakinlərindən biri Akranın quru hissəsində çoxlu sayda qədim sikkə tapıb. O vaxt təşkil edilən ekspedisiya müəyyən edib ki, şəhərin böyük bir hissəsi suyun altında qalıb. Bu şəhər Takilburdunun şimal-şərq hissəsini əhatə edib və 4-cü əsrin əvvəllərinə qədər Bosfor dövlətinin tərkibində olub. Yeni və köhnə İranın ayrılması dövründə Qara dənizdə suyun səviyyəsinin qalxması nəticəsində Akra 4 metr dənizin altında qalıb. İndi də şəhərin ərazisinin 5%-ni aşkar etmək və orada ilkin tikililər və qüllələrin qalıqlarını tapmaq mümkün olub. İyunun 1-dən başlayan və avqustun 1-də başa çatacaq ekspedisiya isə artıq şəhərin müdafiə steqamlarının 70 metrini üzə çıxarıb. Arxeoloqların düşərgəsi Qara dənizi yanış gölündən ayıran qumulu zolaqda yerləşir. Onlar bu ərazidə gil qabların qalıqlarını və qədim sikkələri aşkar ediblər. Svestapol Dövlət Universitetinin arxeoloqları isə qədim şəhərin dəniz altında qalmış hissəsini tədqiq edəcəklər. Ekspedisiyada alimlərlə yanaşı tələbələr də iştirak edirlər. Gələcəkdə akranın vizual bərpası layihəsinin hazırlanması da nəzərdə tutulur.